Bugünkü sujetimizin qəhrəmanı Mövlud Cəlaldır. Az yaşlı olmağına baxmayaraq, gözəl musiqi ifa etmək bacarığı ilə həm yaşlılarından seçilir. Gəlin onu daha yaxından tanıyaq. Zalim Mövlud 2003-cü ildə Gəncə şəhərində anadan olmuşam. 7 yaşımdan Gəncə şəhər 4 çaylı musiqi məktəbinə, fortepiano sinifinə daxil olmuşam. 8 yaşım səsim yaxşı olduğundan 8 yaşımda vokal sinifinə, Respublikanın əməkdar artisti Tağzədə Kamal Əməlmənin sinifinə daxil olmuşam. 3 ildir vokal sənəti ilə məşğulam, sənətimdən də çox məmnunam. İnşallah öz səsimi böyük səhnələrdə, müsabiqələrdə göstərmək istəyirəm. Hərbi hissələrdə və daxili qoşunlarda şəhər tədbirlərində iştirak etmişəm və bugünkü günündə də məmunam ki, vokal sənətində və Respublikanın əməkdar artisti Tağzədə Kamal Əməlmənin tələbəsi olduğum üçün çox şadım. Aprel ayının 7-sindən 10-una kimi Gəncə şəhərində müsabiqələrə qatılacağam və layiqli yer tutacağam inşallah.